Daha bir diqqətsiz sürücü yol hadisəsi törədib. Qəza gündüz saatlarında baş verib. 20 avqust saat 14:10 radələrində Elçin Kərimov küçəsinin qovşağında VAZ 2106 markalı 36 BK 216 dövlət nömrə nişanlı avtomobillə Opel markalı 10 KP 205 dövlət nömrə nişanlı avtomobil toqquşub. Hadisə nəticəsində xəsarət alanları yoxdur. Qəbələ rayon polis idarəsi tərəfindən araşdırmalar davam edir. Həmzəli tərəfdən rayona gəlirdi. Yaşıl idi. Burada bir maşın dayanmışdı. Asan xidmət tərəfə dönürdü. Yolda məndə, yəni keçmək üstünlük məndədir. Gedim, keçən vaxtın 06 həmən dayanan maşının arxasına ara kəsmə asan xidmət tərəfə dönəndə elə burada yəni hadisə baş verdi. Məni aşağı çövürdü, özü də deyə burada. Yəni belə oldu. Yəni, gəlsinlər nə lazımsa ölçüb biçib yəqin ki beləncinə də başqa işdir.